Salam, hər vaxtınız xeyir olsun. Sabuncu rayon Zabrat qəsəbəsində Ayxan marketin arxasında Zabrat diaqnostika mərkəzinə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,7 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən 7 daş kürsüdür və qoşa daşdır. Qaz, su, ışıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Ətraf tam yaşayışlı. Məktəbə və baxçıya da yaxın məsafədə yerləşir. Qiyməti 54 min manat. Real alıcıya indirim olacaq. Evin dörd bir tərəfinə keçid var. Həyətə bir maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura dəhliz. Dəhlizdən otaqlara paylanır. Sağ tərəfdə hamam və sanitar qovşaq kiçik birlikdə. Sol tərəfdə mətbəx yerləşir. Mətbəxdən sonra qonaq otağı. Qonaq otağından da digər iki otağa keçid var. Solda bir yataq otağı. Sağda isə ikinci otaq. Mən elan təkrarı yeniləyim. Sabuncu rayon Zabrat qəsəbəsində Ayxan marketin arxa hissəsində Zabrat diaqnostika mərkəzinə yaxın məsafədə 1,7 sot torpaq sahəsində 3 otaq həyət ev satılır. Yerdən kürsü və qoşa daşdır. Qaz, su, ışıq daimidir. Kombi xətləri çəkilib. Qiyməti 54 min manat. Real alıcıya indirib mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutma.